Bayram günlerinde 6 gün istirahat edip dincəlsək də, bir çox idarə və müəssisələr bu günlərdə gücləndirilmiş iş rejimində çalışacaqlarını elan etdilər. Bu da əhalinin istirahatını daha yaxşı təmin etmək və yaranacaq hər hansı problemin elə vaxtındaca qarşısının alınması məqsədini daşıyırdı. Bir çox sahələrdə bunu hiss etsək də, bayram günlərində qanqaraldan məqamlar da oldu. Yeni ilin ilk günlərini hamı ailəsiylə birlikdə bir masa arxasında keçirmək istəyir. Təqvim ilinin dəyişildiyi anda insanlar yeyib içmək, deyib gülmək, əyləncəli proqramlar izləmək arzusunda idi. Təbii ki, işıqlıqda heç kəs yeni ili qaranlıqda qarşılamaq istəməz. Lakin Lənkəranda 31 dekabr və sonrakı 2 gün ərzində elektrik enerjisinin verilməsində fasilələr müşahidə olundu. Özü də bu ardıcıl şəkildə gərginliyin mənzillərdə azalıb artması ilə müşahidə olunan enerjinin fasilələrlə verilməsi bir çox evlərdə məişət avadanlıqlarının sıradan çıxmasına səbəb oldu. Adi günlərdə buna öyrəşən sakinlərin narazılığına səbəb isə bunun məhz bayram günlərində idarə və müəssisələrin gücləndirilmiş iş rejimində çalışdığı vaxt baş verməsi oldu. Məsələ ilə bağlı Lənkəran elektrik şəbəkəsi ilə əlaqə saxladıq. Şəbəkənin rəisi Samir Rəsulzadə bizə bildirdi ki, bu problem birbaşa Şirvan regional elektrik şəbəkəsi ilə bağlıdır. Çünki deyilən vaxtda Lənkəran elektrik şəbəkə tərəfindən heç bir açılma olmayıb. Biz də deyilənləri öyrənmək üçün Şirvan regional elektrik şəbəkənin ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Fikrət Şirəliyevlə telefon əlaqəsi saxladıq. Müsahibimiz baş verənləri təsdiq etsə də maraqlı arqumentlər dilə gətirdi. Qısa müddətdə orada fasilə olub. Qresən çıxacaq da yüksək gərginlikdə. 3100 kilovoltluqda, bir də ki 200-220 kilovoltluqda müvalıq. Yəni 2200 müvalıqda. Onlar elektron idarə olunur. O görünə bir dənə quş uçan kimi, yaxud da bir sıçan düşən kimi elektron asılma olmalıdır. Bu belə hallar olur. Orada məsələn, özə ki qısa müddət olub orada, o siz deyən kimi elə bir faciə də olmayıb. İndi bu hadisələri dramatizir eləmək lazımdır. Olub belə, siz informasiya verə bilərsiniz, bu qoşmazlar hadisəsinin əlaqədar olub, sonra da yazılır. Siz orada başqa nə axtarırsınız ki? Biz bu baş verənləri faciə adlandırmaq istəməzdik, hörmətli Fikrət müəllim. Enerjinin artıb çoxalması elektrik naqilində qısa qapanmalar yaratmaqla mənzillərdə yanğına səbəb olur. Bu hadisələrdə kimi həyatını, kimi də ki mənzilindəki bütün əşyalarını itirir. Bir də ki sonuncu cümlənizin üzərində dayanmaq istərdik. Siz nə axtarırsınız sualınıza belə cavab vermək istəyirik. Biz xəbər xətti olaraq qərəzsiz, tərəfsiz, obyektiv və vicdanlı informasiya daşıyıcısı olaraq jurnalistika prinsiplərinə əsaslanıb yanaşma tərzimizi nümayiş etdiririk. Biz yaşadığı mənzildə elektrik enerjisi təminatının zəif olmasından şikayətlənən, enerjinin fasilələrlə verilməsinə görə mənzilində xeyli məişət elektrik avadanlıqları sıradan çıxan bu məsələdə haqlı olan abonentlərinizin problemini araşdırmağa çalışırıq. Bir sözlə, tətil günlərində fasilələrlə verilən enerji ucbatından sakinlərin məişət qayğılarını daha da artıran bu problemə nə vaxt son qoyulacağı günü gözləyirik. Bu reallaşacağı günlərdə yəqin ki mövcud aktuallığını itirmiş olacaq. Amma vətəndaşların problemi ilə problem olaraq qalmaqdadır. Unutmayaq ki, yenicə qarşıladığımız 2014-cü ilin ilk günləri aktual olan məsələ Cənub bölgəsinə fasilələrlə verilən elektrik enerjisidir. İsmail Cəfərli, Məhəmməd Rızayev, Şahin Mirzayev, Lənkəran.